Şengülüm, Şüngülüm, Məngülüm, açın qapını, mən gəlim. Yadıma Şəngülüm, Şüngülüm, Məngülüm nağılı düşdü. Xatırlayırsınız da, nağılın sonunda ana keçi buynuzlarını itiləyib, Məngülümü canavarın qarnından necə xilas edir? Qarnı yırtılan canavar da, ay qarnım, vay qarnım deyib nalə çəkəndə, vay, qarnım, vay. Keçi ona Məngülümü yeməzdin, indi də qarnını tutub fəryad etməzdin deməsi ürəyimizdən lap tükan çıxarır. Heç bilmirəm, indi bu nağıl yadıma hardan düşdü. Amma bəlkə də uşaqlıqda bizə danışılan bu nağılla qədərindən artıq yeməyin axırının belə acınacaqlı olduğunu demək istəyiblər. Hə, deyirəm axı, qarın boşluğundakı ağrılardan danışacaqdım. Odur ki, diqqətli olun. Görək bu qarının ağrısı nədəndir? Qarın ağrısı varsa qəlbində, demək ki, bədəndə doğru yetməyən bəzi şeylərimiz var ki, qarın ağrısı ən bəsit bir mədə ağrısı şikayətindən tutmuş kəskin bir qarına qədər gedib çıxara bilər. Bunlar nə ola bilər? Bədəndə bağırsaqlardan hər hansı birinə keçməzlik əlamətləri ola bilər. Xəstədə hər hansı bağırsaq yırtılması ola bilər. Xəstədə mədə yırtılması ola bilər. Xəstədə kəskin qaraciyərdəki proseslər ola bilər. Öd daşı ola bilər. Böyrək problemləri ola bilər. Pasient bizə gəlir, müraciət edir, deyirsə, mən sağ üst qabırğa altı nahiyədə ağrı hiss edirəm. Əyləndə, oturanda, duranda ağrı hiss edirəm. Belə olduqda biz öd kisəsinin ağrısından şübhələnirik. Ağrılar zamanı ilk növbədə qaraciyər mənşəli ağrılarda, bildiyimiz kimi parenximatoz orqanlarda ağrı reseptorları kapsulda yerləşdiyindən bu orqanlarda hər hansı böyümə və kapsulda gərilmə olan zaman ağrılar ola bilir. Əslində qarın ağrısına bir çoxlarımız barmaq arası yanaşaraq onun öhdəsindən özümüz gəlməyə çalışırıq. Bu yanaşma isə bizi dərdimizin dərmanını tapmağa gecikdirir və bir çox hallarda əməliyyat qaçılmaz olur. Xəstənin qarına toxunduğumuzda xəstədə kəskin bir qarın əlamətləri var. Xəstə toxundurmur xəstə. Xəstəni müayinə edərkən nəfəsi kəsilirsə, bu zaman biz deyirik ki, burada altda yatan kəskin bir proses vardır. Biz ilk növbədə kəskin apendisit xəstəliyini inkar etməliyik. Bu ən çox qorxduğumuz ağrılardandır. Əgər qarın boşluğu daxili, yəni qanaxma varsa, bu təcil əməliyyata göstərişdir və öd axarı daşları, xoliyoduq daşlarında əgər kəskin ağrılar xoliyoduq daşlarında varsa birbaşa əməliyyata göstəriş deyirik. Həkimlər deyir ki, xəstəliklərin ən yaxşı müalicəsi heç xəstəlik yaranmadan profilaktik olaraq ondan qorunmaqdır. Yaxşı həkimləri tapmışkən gəlin bu sirləri də öyrənək. Əgər pasientdə ishal baş veribsə, əksər pasientin yol verdiyi ən böyük səhvlərdən biri suyun miqdarını kəsməsi olur, qətiyyən olmaz. Çünki ishal baş verən halda orqanizmdə su elektrolit disbalansı baş verir. Su elektrolit disbalansının qarşısının alınması üçün suyun miqdarı gündəlik normada qəbul olunmalıdır. Duzun miqdarı isə gündəlik qəbul etdiyi normadan bir qədər artırılmalıdır. Profilaktik olaraq tövsiyə edirik ki, 40 yaşınacan ən azı 2 ildən bir ultrasəs müayinəsindən keçsinlər insanlar. 40-60 yaş arasında ən azı ildə bir dəfə, 60 yaşdan sonra hər 6 aydan bir tam daxil orqanların tam müayinəsini, ultrasəs müayinəsi məsləhətdir. Bugünlük sağlamlıq haqqında bu qədər. Mən gedim yaxşı həkimlərin axtarışına. Siz də bu müddət ərzində özünüzü qoruyun. Hələlik!